إلهي كيف أدعوك وأنا أنا وكيف أقطع رجائي منك وأنت إلهي إذا لم أسألك فتعلم فمن ذا الذي يسأله فيعطيني إلهي سلام gördük sizleri yeniden dua verilişiyle siz azizlerin xidmətinə yetişdik. Keçen verişimizde duanın mənası barasında danışdıq. Bu verişimizde inşallah istedik duanın əhəmiyyəti barəsində danışaq. Duanın əhəmiyyətində də bir neçə şey mühümdür. Onlardan biri duaya təşviq etməkdir. Yəni insanların duaya təşviq olunması. Bu barədə sizlər üçün inşallah ayə və hədislər nəql edəcək, danışacaq ki, Allah və Əhləbeyt necə bizi dua etməyə teşvik edir. Allah Kur'an-ı Kerim'de Bəqara Suresinin 186. ayasında buyurur. Euzu billahi mineşşeytanirracim. Ve izâ sa'alaka ibâdî annî fe innî qarîbun. Ucibu dâveted dâi izâ da'ânî. Ya peygamber, eğer benim bendelerim senden benim bağrımda soruşsalar, onlara de. İnni qarîbun. mən onlara yaxınam. Bilirsiniz, başqa bir, bir ayədə buyurur ki, mən insanlara şah damarlarından daha yaxınam. O qədər Allah insana yaxındır. Buyurur ki, mənim barımda soruşsalar, deki mən onlara yaxınam. Ucibu daavata da'i izada'ani. Əgər mənə dua etsələr, məni çağırsalar, məndən istəsələr, mən onların dualarının icabət edəcəm, qəbul edəcəm. Ucibu daavata da'i izada'ani fəaliyyətimə cavab versin və mənə iman etsinlər. Əllahum yarşudun. Allah peyğəmbərə bu sözünü deməklə insanları dua etməyə təşviq eləyir. Yəni nə? Ey insanlar, məni uzaqda zənn etməyin. Düşünməyin ki, mən uzaqlardayam. Düşünməyin ki, siz dua edəsiniz və sizin dualarınız gəlib mənə çatmaz, yetişməz. İnni qəribun. Ya peyğəmbər, de ki onlara, mən onlara yaxınam. Mənə dua eləsinlər. Dua etdikləri zaman mən də onların dualarını qəbul edirəm. Və ya başqa bir aya da Qafir surəsi 60-cı ayəsində buyurur: "Və qala rabbukum ud'uni astecib lakum." məşhur ayət. Bəlkə də sizin çoxlarınız bu aya ilə üzləşmisiniz. Bu aya qarşısında çıxıb ki, "Ud'uni astecib lakum." "Və qala rabbukum." Allahu Perverdir qarnız. Belə buyurur. Mənə dua edin, məni çağırın. Əs təcib lakum. Mən də sizin dualarınızı qəbul edim. Allah burada bəndələrə demək istəyir ki, ey insanlar, əgər ehtiyacınız varsa, əgər müşkülünüz varsa, ehtiyacınız varsa, məni çağırın. Məni dua edin, mənə dua edin. Və nəticədə mən sizin dualarınızı qəbul edim. Deməli o insanlar ki düşünsələr ki biz bu qədər günah etmişik. Ola bilər günah ed günah ettiğimiz halda dua edib Allah bizim dualarımızı qəbul etməsin. Allah deyir ki gəlin mənə dua, dua edin. Təşviq edir insanlara. Gəlin ey insanlar, gəlin dua edin və mən də sizin duanızı qəbul edim. İnnellezine yastəqbiruna nə ibadəti seydxuluna cehannəmə daxirin. Ondan sonra şiddətli formatla Allah Taala buyurur ki onlar ki gəlib dərgahıma havacətlərini istəmirlər, dua eləmirlər. Əllərini qaldırıb məndən öz istəklərini biləmlər, təkəbbürlük edirlər. İnəlləzîne yastəkbirûna an ibādətî mənə dua etməyə özlərini sındırmırlar. Ki gəlsinlər Allah dərgahında dua eləsinlər, ağlasınlar, zəsdasınlar, onlar ki təkəbbürlük eləyirlər sayət qulunu cehannəmə daxil edəcəm. Onları hamlıqla cehannəmə daxil edəcəm. Yəni həm bir tərəfdən insanları ayənin əvvəlində dua etməyə dəvət edir ki, mən sizin duanızı qəbul edəcəm və ayənin axırında deyir ki, onlar ki, dua etməsələr, mənə tərəf gəlməsələr, məndən istədiklərini istəməsələr, onların yeri cehənnəmdir. Çünki insanların bağışlanma yeri Allahın dərgahıdır. Tövbə qapısı Allahın dərgahıdır. İnsan kerek etdiyi günaha görə də Allahın dərgahına gəlsin və tövbə eləsin. Tövbə özü də elə duanın növlərindən biri. İnşallah geniş formada onun barəsində danışacağam. Ya başqa bir ayədə buyurur: "Ud urabakum tzarruan və xufyetan." Allahı Allahdan qorxan halda, gizlin halda zar zar ağladığınız halda duaydın Allah'a acahatlarınızı isteyin. Ki Allah bu halda olunan duaları qəbul edir ki, Əraf surəsi 50 5-ci ayəsində idi ki, Hz. Peyğəmbər sallallahu alayhi ve sellemin də bu barədə hadisi var, sözü var ki, buyurur: "Allahur Rasulullah sallallahu alayhi ve sellem, əd-du'a silahul mu'min." ve amutu din ve nuru semavati vel arz. Ey müminler, bilin ki dua o kadar ehemmiyetli bir şeydir. siz de bu ehemmiyetten geri kalmayasınız. Dua müminin silahıdır. Dua silahul mümin. Emre müminin aleyhisselam da Kumeyl dağısının son ferazlarında buyurur ki Vassilahuhul buka Ağlamak müminin silahıdır. İnsan eğer Allah'ın dergahına gelirse, ağlayırsa demeli öz silahı gelip. Silah nedir? Emre Mumin buyurur ki ağlamak. Peygamber buyurur dua. Duanın özü elə silahdır. Ad dua silahı mu'min. Dua müminin silahıdır. Ve amudu din dinin sütunudur. Dua dinin sütunudur. Sütunsuz ev yoktur. Demek dinin sütunu peygamber dua adlandırır. Ve nuru semavati vel arzı yerin ve göğün nuru dua etmektir. Gelirler Hz. Peygamber'in yanına. Hazretten soruşurlar ki, Ya Resulallah, biz Hz. İbrahim'in Suhufun oxumuşuq, Suhu İbrahim məşhurdu səhifələrdi ki, Hazət İbrahimə nazır olmuşdu. Biz ordadır bəzi şeylər görmüşük. Müxtəlif yerləri soruşurlar və gəldilər bir yer var, oranın soruşurlar ki, bizim bəhsimizə aidd ki, biz bunu başa düşməmişik, bizə izah elə. Ləmmə su'ilə an suhufi İbrahim kana fiha. Peyğəmbərdən soruşulur ki, Hazət İbrahim peyğəmbərin səhifəsində belə bir şey yazmışdı. Əl-aqili maləm yekun məğluban alaqlihi an yekun lahu sa'atun. Bir aqil bir şəxs, ağlılı bir şəxs nə qədər ki ağlın əldən verməyib gərək öz gününün vaxtını bir neçə yerə bölsün. An yekun lahu sa'atun, müxtəlif saatlardan ibarət olsun. Sa'atun yunajifiha rabbuh. Gününün bir hissəsini Allahla münacatla sərf edəsin. Allaha dua iləsin, Allahdan haçətlərini istəsin və Allahla danışsın, münacat etmək. Və sa'atun yuhasibun nəfsəh. Gününün bir hissəsində öz nəfsini hesaba çeksin, mühasibə eləsin. Ki, əxlaq ustadları buna çox diqqət edirlər və şagirdlərini tövsiyə edirlər ki, mütləq çalışın. Gününüzün bir hissəsini xüsusilə gününüzün sonunu, axırını yatmamışdan öncə öz nəfsinizi hesaba çəkin. Görün hansı işləri yerinə yetirdiniz. Hansı işləri yerinə yetirmədiniz? Etdiyiniz işlər Allahə görə idi mi? Allahə görə değildi mi? Günah etdimi, savab etdimi? Bu işləri insan özü üçün gərək gün əzində gördüyü işləri yatmamışdan öncə özü üçün hesablasın. Ki necəki bir tacir bir dükanda işləyən bir dükan sahibi günün axırında hesablama eləyir və ayın axırında hesablama eləyir. Görüm mənim gəlirim nə idi? Nələr çıxdı, nələr gəldi? Nə qədər fayda oldu? Əlimdə indi mənim hal-hazırda nə qədər faydam var? İnsan da görə hesabkitab eləsin. Bəli, bir də nə səwab qazandım, 2 də nə günah qazandım, 3 də nə səwab qazandım? Əlimdə nə qaldı? gününün bir hissəsini Hazreti İbrahimin səhifəsində var ki, buyurur, insan gərək nəyinsə bir zəsində öz nəfsini hesaba çəksin. Və sa'atun yetafəkkəru fima sana Allah ilayh. Gününün bir hissəsini bir necə saatını, dəqiqəsini Allahın məxluqları barəsində düşünməyə sərf etsin. Yəni Allah nələri xam edib ilahi göyü, yeri, asmanları, insanları, heyvanları bu xalq qarda bu xilqatda düşünməlidir. Bunun barəsində təfəkkürləsin, düşünsün. Burada mühim bir nöqtəyə işarə eləyir, təfəkkür etmək. Bəzi hədislərdə gəlib ki, 1 saat düşünmək baxın belə bir şeylər haqqında düşünməkdir. 1 saat düşünmək 60 il ibadətdən daha üstündür. Allahın xalq etdiyi şeylər barəsində düşünmək. İlahi, necə xalq eləmsən? Ay vaxtında çıxır, vaxtında batır, gün vaxtında çıxır, vaxtında batır. Heç bir bir-birinə toxunmur. Bu nə gözəl xilqətdir. İlahi, xilqət dünyada himmət eləmsən. Yeri, göyü, yedə qüdrətla sənət eləmsən. Nücumu, ay, günü əflakə zinət eləmsən əyrət gün feyə quna işarət etməsən Hüseyni xalq eləməklə qiyamət eləməsən bütün bu məxluqlar ki yaranıb Allahın əşraful məxluqat olan insana xidmət üçün yaranıb ki şair gözəl buyurur ki Hüseyni xalq eləməklə qiyamət etləməsen həqiqətən də məxluqatın ən üstünü ki Allah özü xalq etdikdən sonra sonra buyurur Barakallahu özünə barakallahu deyir. Ehsenul xaliqin ki ən gözəl hal qədiyim şey, ən gözəl məxluq budur. Sonra ardınca 4-cü e, nöqtəni işarə elir ki, və sa'atun yaqlu fiha bi hazzi nafsihi minal halal. V günün bir hissəsində Allahın halal etdiyi şeylərdən istifadə etməsinə sərf eləsin. Bunlar həzreti İbrahim peyğəmbərin səhihvəsində vardı ki, bizim işarə etdiyimiz nöqtə Allahla munacat etmək və ona dua etməkdir. Bu formada təqribən İmam Kəzim əleyhissəlamdan da bir hədis var ki, buyurur: "İchtə hidofi an yakuna zamanukum arba saatim." Çalışın öz gününüzü 4 yerə bölün. Saatən li munacatillah. Bir müddətini Allahla münacatla sərf edin. Və saatan li'amril ma'aş. Gününüzün bir hissəsini öz güzəranızı idarə etmək üçün gedin, bu işlərlə işlə məşğul olun, iş görün. Pul əldə edin, ailəyə xidmət edin, güzəranlarınızı keçitmək üçün işlə məşğul olun. Və saatan limu'aşəratil ixvan və sıqats əl-lezina yu'arifunakum uyubakum və yakhlusun lakum fil-batin və gününüzün bir hissəsində çalışın dost tanışlarınızla silay-ı rahm muaşirat muaşirat gədiş-gələş silay-ı rahm ilə gedin qohumlarınıza baş çəkin dostlarınızla oturun durun hansı dostlarla O dostlar ki xalisana sizin sizinlə xalisana dostluq edirlər. Dostluqlarında sizlə məxlisdirlər, yalançı deyillər və sizin əyiblərinizi də gördükdə sizin üzünüzə deyillər. Arxada sizin evlərinizi açmırlar. Mənnin mümin, mənnin güzgüsüdür hədisdə var. El-mu'minin mir'atul mu'min. Mənnin mənnin güzgüsüdür ki, mömin möminin səhvin görsə güzgü Güzgüyə baxdıqda insanın çirkinliklərinin, səhvlərinin göstərdiyi kimi mömin də gərək möminin səhvini onun üzünə desin və təklikdə desin ki, möminin qardaş bundan nəficə çıxarsın və o səhvin düzəltsin. İmam Kazım əs-Səbbuuruki günün bir hissəsində bunlarla gediş-gəlişlə sərf edin və saatən təxlu nəfiha Lillat'atikum fi gayri muharram va gününüzün bir hissəsində Allahın haram buyurmadığı şeylərdən, halal buyurduğu şeylərdən istifadə etməklə gününüzü keçirin. Bu barədə Əmirə Mümin Əliyə salamdan da bir hədis deyim inşallah buünkü verilişimizi sona ə, çatdıraq. Qala Əliyun Aleyhissalam, Aleyhissalam dua borasında buyurur: أحب الأعمال إلى الله عز وجل في الأرض الدعاء. baxın duanın nə qədər əhmiyəti var. Allah bizi dua etməyə təşviq etdi, həvəsləndirdi peyğəmbər əmirü'l-mü'minîn də. Əmirü'l-mü'minîn buyurur ki, bilin, "Ey möminlər, ey insanlar, Allah yanında, Allah üçün ən üstün əməl habbul a'mal ən sevimli əməl Allah üçün istəyirsən Allah dərgahına bir sevimli əməl göndərsəsən yer üzündə duadan ən sevimli əməl yoxdur ən sevimli əməl yer üzündə Allah üçün dua etməkdir yəni biz boş vaxtlarımızdan çətinlikdə olduğumuz vaxtlardan çətinlikdə olmadığımız vaxtlarda, axşura vaxtlarımızda və inşallah gələcək məbəhsilərimizdə biz buna işarə edəcəyik ki, biz yalnız çətinliyə düşəndə, müşkülə düşəndə Allah dərgahına gəlib dua etmək həmişə Allah dərgahına dua edək. İnşallah bu əhabbun əmal ki, Allah yanında ən üstün əməldir, ən sevimli əməldir. Allah e, duadır, Allah yanında ən sevimli əmal. Biz də əllərimizi açaq Allah dərgahında və duaydakı ilahi günahlarımızı bağışla və imam zaman ağanın zuhurun təciliyə sal və sağlamat qalın əziz və hörmətli izləyicilər əs-salamu aleykum və rahmetullah və bərəkət